Müdafiə Nazirliyinin hərbi hissələrində zabit və gizir hazırlığı kursları ilə yanaşı, müddətdən artıq həqiqi hərbi xidmət keçmək arzusunda olan vətəndaşlar üçün də Azərbaycan ordusunun təlim və tədris mərkəzində ildə bir neçə dəfə kurslar təşkil olunur. Azərbaycan ordusunun təlim və tədris mərkəzində avqustun 9-undan başlanan növbəti müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularının hazırlığı kursunda da kifayət qədər gənc hərbi ixtisaslara yiyələnir. Peşəkar müəllim və komandir heyəti tərəfindən kursantlara yüksək hərbi bilik və bacarıqlar aşılanır. Bildiyiniz kimi, Azərbaycan ordusunun vətən müharibəsində Ali Başkomandan rəhbərliyi altında qazandığı böyük qələbədən sonra Azərbaycan gənclərinin orduda xidmətə daha dəvəsi artdı. Məhz bunun nəticəsində bir çox gənclərimiz xidmətlərini davam elətdirmək üçün kurslar keçərək təkrar xidmətə qayıtmaq məqsədi ilə təlim tədris mərkəzində yaradılmış kursları üst tutdular. Hal-hazırda təlim tədris mərkəzində müddətən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuların 2 aylıq kursu fəaliyyətdədir. Bu müddət ərzində biz müəllimlər çalışırıq ki, qısa müddət ərzində onların gələcək xidmətdə lazım olan vacib bilik və bacarıqları onlara öyrədək, aşılayaq. 8 həftə davam edən kurslarda iştirak edənlərin böyük əksəriyyəti vətən müharibəsində iştirak edənlərdir. Elə Elvin Sadıqlı kimi. Cənab Ali Başkomandanın əmri ilə Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi Azərbaycan gənclərində hər ikinə inanın və həvəsinin daha da artırdı. Ehtiyata buraxıldıqdan sonra Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu kimi xidmət etməyə qərar vermişəm. Burada biz kursantlara qayğı göstərilir və hərbi texnikadan, silah və sursatdan istifadə qaydaları öyrədilir. Özüm vətən müharibəsi iştirakçısıyam və bu şərəfli üniformanı geyindiyimə və bu şərəfli peşədə inamla addımladığıma görə qürur duyuram. Azərbaycan ordusunun təlim və tədris mərkəzində və onun tabeliyində olan tədris müəssisələrində peşəkar hərbi qulluqçuların hazırlanması üçün hər tərəfli şərait mövcuddur. Bütün dərs vəsaitləri ilə təmin olunan geniş sinif otaqları, yataqxana və yeməkxana komplekslərində bütün imkanlar yaradılıb. Yeməkxanada kursantlar gündə 3 dəfə milli mətbəximizin nümunələrindən olan kalorili yeməklərlə qidalanır. Təlim və tədris proqramına əsasən keçirilən dərslərdə kursantlara silah və texnikaların taktiki-texniki xüsusiyyətləri, döyüş tətbiqi qaydaları öyrədilir, eləcə də onlarla davranış qaydaları aşılanır, eyni zamanda praktiki döyüş atış çalışmaları yerinə yetirilir. Günün nizam qaydasına uyğun olaraq kursantlar fiziki hazırlıqlarını artırmaq üçün mərkəzin ərazisində quraşdırılan idman qurğularında məşq edir, sıra meydanında sıra hazırlığı keçirlər. Mən Kursan Təliyev. Kursumuzun artıq 5-ci həftəsidir. Kursumuzda hərbi bilikləri yiyələnmişik. Təyin olunacağımız hərbi hissələrdə qarşımıza çıxacaq hər hansı bir tapşırıq yerinə yetirməyə hazırıq. Kurs müddətində hər bir təminatda təmin olunmuşum. Qeyd edək ki, kursu uğurla başa vuranlar 3 il müddətinə bağlaşma imzalayaraq ixtisaslarına uyğun müvafiq vəzifələrə təyin olunacaqlar.